Azərbaycan BMT-nin Ümumdünyə Turizm Təşkilatının İcraiyyə Şurasının üzvü seçilib. Təşkilatın Avropa Komissiyasının Balqarıstanın Sofia şəhərində keçirilən 68-ci iclasında ölkəmiz səs çoxluğu qazanıb. Avropa regionu üzrə 5 vakant yerə Azərbaycanla yanaşı Türkiyə, İsrail, Albaniya, Bulqaristan, Çexiya, İtaliya, Litva, Slovakiya, Ukrayna və Özbəkistanın namizədlikləri irəli sürülüb. Gərgin keçən səsvermədən Azərbaycan qalib kimi çıxıb. Həmçinin Avropa İttifaqının 4 üzvü Litva, Çexiya, İtaliya və Bulqaristan ali qurumda yer ala bilib. İcraiyyə Şurası Ümumdünya Turizm Təşkilatının əsas qərar verici orqanlarından biridir və həmin İcraiyyə Şurasında təmsilçilik ölkəmizə Ümumdünya Turizm Təşkilatının qərar vermə prosesində iştirak etmək, ümumiyyətlə ölkənin turizm təbliğatının daha yaxşı tanıtımı və beynəlxalq təşkilat çərçivəsində ikitərəfli əlaqələrin daha da inkişaf etdirilməsi imkanını tanıyır. Təmsilçiliyin beynəlxalq təbliğatı genişləndirməklə yanaşı, mədəni, ekoloji, tarixi, kənd turizmi sektorlarında da canlanma yaradacağı gözlənilir. Azərbaycan turizminin bugünkü və gələcək inkişafı üçün böyük təməldir. Həm də ki, deyərdim ki, ümumiyyətlə Azərbaycan turizmi inkişaf mərhələsindədir. Bildiyiniz kimi, 2 il pandemiyadan sonra ağır zərbə alan Azərbaycan turizmi yenidən bərpa olunur və inkişaf edir. Və bu yaxınlarda məhz İcraiyyə Şurasına seçilməsi Azərbaycanın beynəlxalq turizm ailəsində mühüm rol oynayacaqdır. Bundan bəhrələnən turizm assosiasiyaları, turizm qurumları da öz işini bu səpkidə görəcəkdir. Qeyd edək ki, Azərbaycan 2001-ci ildən BMT Ümumdünya Turizm Təşkilatının tam hüquqlu üzvüdür. Bu müddət ərzində tərəfdaşlar arasında bərabərliyə və ədalətli yanaşmaya daim üstünlük verilib. Ölkəmizin təşkilatın İcraiyyə Şurasında yer alması da bu yanaşmanın nəticəsidir. Üzvlük İcraiyyə Şurasının gələcək fəaliyyətinə də öz töhfəsini verəcək. Rövşən Əliyev, Ələddin Məmmədov, Sehraj Azadoğlu, Könül Məmmədova, İqtisadiyyat xəbərləri. Hörmətli tamaşaçılar, son olaraq